hörmətli televiziya tamaşaçıları, xoş gördük. Bugün biz verilişimizdə gübrələr barədə danışacağıq. Məlum məsələdir ki, hər bir fermer əkdiyi kənd təsərrüfatı bitkilərindən yüksək məhsul almaq üçün torpağa azot, fosfor və kalium kimi gübrələr verir. Lakin bu gübrələrdən nə zaman və nə qədər istifadə etmək qaydalarını bilmək çox vacibdir. Əks təqdirdə səmərə əldə etmək mümkün olmayacaq. Məhz bu mövzu barədə təsərrüfat sahiblərini maarifləndirmək üçün agrokimya ixtisası üzrə mütəxəssis, kənd təsərrüfatı elmləri doktoru Professor Füzuli Axundovu verilişimizə dəvət etmişik. Xoş gördük Füzuli müəllim. Xoş gördük. Gəlin əvvəlcə gübrələrin kənd təsərrüfatında rolu barədə danışaq. Ümumiyyətlə, gübrəsiz kənd təsərrüfatı bitkilərindən yüksək məhsul əldə etmək mümkündür. Gübrəsiz kənd təsərrüfatı məhsulu hələ 1800-cü ildən başladı. 1800-cü ildə bütün Avropa dövlətlərində, o cümlədən Rusiyada, Fransada, Almaniyada yüksək məhsul almaq mümkün deyildi. Çünki təbii münbitlik və aqrotexnika hesabına orta məhsuldarlıq 8-10 sentinerdən artıq olmuyor. 1840-cı ildə Alman alimi Liebig, Justus Liebig müəyyən etdi ki, bitkilər mineral qida elementlərlə qidalanır. O elmin, agrokim elminin başlanğıcı Justus Liebig'in fikri ilə uyğunlaşdı və ondan sonra kütləvi zavodlar tikildi. Azot tipli zavodlar, sonra agrokimyəvi mədənlər axtarıldı, fosfor tərkibli, kalium tərkibli kübrə istehsal etmək üçün. Bundan sonra kimyalaşdırma sürətlə inkişaf etdi və məhsul bolluğu yarandı. Bugünə qədər əhali artımın əsas hissəsi kübrə hesablanır. Yəni, istehsal olunan məhsulun 50%-dən çoxu mineral kübrələrin tətbiqi hesablanır. Məlumdur ki, bizdə üzvi kübrələr var, ancaq o cüzi miqdarı ödəyir. Məsələn, 950 min hektarda Azərbaycanda taxıl əkilir. Onların hamısına üzvi kübrə ilə, peyin ilə təmin etmək mümkündür. Sözsüz ki, belə halda mineral kübrələrdən, sənaye kübrələrindən istifadə etmək lazımdır. Üzvi kübrələr deyəndə nəyi nəzərdə tuturuq, mineral kübrə deyəndə nəyi nəzərdə tuturuq? Bu barədə zəhmət olmasın. Üzvi kübrələr deyəndə malqara peyini, quş peyini və eyni zamanda o tullantılardan kompost hazırlanır, onlar da istifadə olunur. Siderat bitkiləri əkilir, yəni yaşıl kübrə istehsal üçün sideratlardan istifadə olunur. Bitki əkilir və o torpağa qarışdırılır. Sideratların tərkibində azot, fosfor, kalium miqdarı peyinə nisbətən çoxdur. Yəni, biz alternativ variantlardan istifadə edirik. Ona görə ki, bizim respublikamızda bugünə qədər kübrə istehsal edən zavod yoxdur. Biz hamısını ətraf, kənar respublikalardan alırıq, çox baha qiymətdə. Hüzum əlim, ümumiyyətlə, respublikamızda gübrə, mineral gübrələrin vəziyyəti nə yerdədir? Yəni, hansı gübrələr respublikamızda istehsal olunur, hansıları xaricdən gətirilir? Ümumiyyətlə, hazırda fermerlərin aldığı gübrələr hardan gətirilir respublikamıza? Bizdən respublikaya gübrələr ancaq xaricdən gətirilir. Biz alırıq, demək, Nivnaminskdan alırıq, Qazaxıstandan alırıq, Gürcüstandan alırıq qismən azot gübrələri, başqa dövlətlərdən, məsələ, biz, demək, Rusiyanın bütün ölkələrində istehsal olunan kübrələrdən alırıq. Lakin o kübrələr bir gün üçün bizim tələbatımızı ödəmir. Ona görə ki, kübrənin qiyməti çox bahadır. Bir tonunu alır 500 manada. O, bizə çox baha başa gəlir. Fermerin də gücü çatmır bu kübrəni almağa. Ona görə də mən təkrar edirəm ki, biz başlayırıq alternativ variantlardan istifadə etməyə, yaşıl kübrələrdən, sideratlardan. Ancaq onlar da bizdə yüksək məhsul olmağa imkan vermir. Düzdür, torpağın qismən mümütliyini yaşıllaşdırır, kübrə, o yaşıl kübrələrdən istifadə olunur, minerallaşdıqda istifadə olunur. Ancaq yenə də bizə mütləq kübrə zavodlarının nəzərdə tutulur ki, yeni kübrə zavodları tikilsin. Ümumiyyətlə, bu barədə prezidentin də bir fikri var deyəsən, yəni bir kübrə zavodunun tikilsin bağlıdır. Möhtərəm prezidentimiz bu regionların inkişafı ilə əlaqədar çox gözəl o fikrini həyata keçirdi. Bu, elə bil ki, fermerlərin ürəyindən oldu. O cümlədən agrokim ixtisasında olan alimlərin də ürəyindən oldu. Çünki bizdə heç bir zavod bu saat kübrə istehsal eləmir. Birinci zavodu prezidentimizin köməkliyi ilə nəzərdə tutulub ki, Sumqayıtda tikilsin, azot tərkibli kübrə karbamit istehsal olunsun. Karbamit kübrəsi digər azot kübrələrinin nisbətən yüksəkdir,
təsir edici maddə 46%-dir. Dənə verdi, on yaşardıqda nəmlənmir, nəmləndikdə bərkimir, daşlaşmır. Bax, bu xüsusiyyətləri agronomik baxımdan çox göstəriciləri yüksəkdir. Eyni zamanda o karbamidin tərkində azot amid formada olduğundan bitkilər bilavasitə amid azotunu da mənimsəyir və qısa müddətdə udulur, ammoni formasına keçir və stabil olaraq bitkiləri azotla təmin edir. Hüzum əlim, gübrələrin əhəmiyyəti barədə məlumat aldıq və gübrələri hardan əldə edirik, o barədə də artıq danışdınız. İndi zəhmət olmasa gəlin mineral gübrələrin istifadəsi barədə danışaq. Ümumiyyətlə, mineral gübrələr necə istifadə olunur? Yəni, fermerlər körtəbi şəkildə mi bunu istifadə edirlər, yoxsa bunlar müəyyən bir elmi biliklərə söykənməlidir mi? Bu barədə zəhmət olmasa. Gübrələrin tətbiqi mütləq o adam, fermer o sahəni bilməlidir. İlk növbədə onun torpağının qida maddələrlə təmin olunmaq xəritəsini gərək tərtib edəsin. Bilsin ki, onun torpaqlarında nə qədər bitki tərəfindən mənimsənilən azot, fosfor, kalin var. Onu bildikdən sonra gübrə tətbiq etmək olar. Ancaq mən rastlıma gəlməyib ki, bu torpaqlar get-gedə münbitliyini artırır. Bizdə belədir ki, son 20 ildir Azərbaycana gübrə bölünmür. İşləyən zavodlar da tədricən bağlanılıb, Sumqayıt superfosfat zavodu işləmir. O cümlədən Gəncədə alunitdən alınan kübrə artıq dayanıbdır. Əsasən onlar boksitdən istifadə edirlər. Boksitin tərkibində ancaq alüminiumdur. Alunitdə isə var idi kalium, alüminium sulfat. Onun kaliumindən bizdə kalium sulfat kübrəsi alınırdı. Artıq bunlar dayandırılıb. Alüminium zavod, Gəncədəki alüminium zavod dayanıb. İşə düşmür. Demək, perspektivdən nəzərə tutulur ki, bu kübrə zavodu işləsin və onun xam malı olmalıdır alunit. Füzumə, ümumiyyətlə, yəni gübrələrin istifadə qaydasından danışdıq. Yəni, mineral gübrələr və üzvü gübrələr necə tətbiq olunur? Yəni, qeyd elədiniz ki, torpağın qida maddələrlə təmin olunma xəritəsi hazırlanmalıdır da. Məncə, bu, Respublikamızda ən böyük problem fermerlərin bu sahədə marifsiz olmasıdır. Yəni, heç bir fermer torpağını analiz elətdirmir, bilmir ki, məsələn, nə qədər gübrə lazımdır buna. Və digər bir məsələ, bitkilərin özləri də fərqlidirmi? Hansı bitkidə nə qədər gübrə lazımdır? Bəli. Bu barədə zəhmət olmasa. Demək, biz öncə çox da çətindir. Bizdə agrokim laboratoriyalar var. Agrokimiya laboratoriyaları nə vaxt torpağı aparsa orada dərhal analiz olunur və bu torpaqların qida maddələrlə təmin olunma xəritəsi də verilir. O xəritə necə ki bir təsərrüfatın gözcüsüdür. Fermer baxır ki, hansı torpaq sahəsində nə qədər ehtiyat qida maddələri var və ora nə qədər hansı bitki əkilsə ona kübrə vermək lazımdır. Məsələn, burada bitkinin tələbatı da nəzərə alınır. Mütləq. Burada bitkinin növü, elə bitki var, azota yüksək tələbat göstərir. Məsələn, misal üçün, xiyar bitkisi daha çox azota tələb göstərir. Pomidor fosfora tələbat göstərir. Kökü meyvəlilər, kartofdur və başqa bitkilər, şəkər, onlar kalima ehtiyacı var. Demək, bitkinin öz tələbatına uyğun onu qida maddələrlə təmin etmək lazımdır. Burada belədir ki, o kübrənin verilmə vaxtı da bilinməlidir. Biz adətən üzvü kübrələri, peyni əsas şum altına veririk payızda. O cümlədən biz çalışırıq ki, fosfor kalimin də yüksək miqdarını şum altına verək. Bir yaxşı məqam odur ki, yaxşı olar ki, illik normadan fosforun 20%-i səpinlə birlikdə və yaxud da ki, lokal cərgələrə verilsin ki, o ilk cücərtilər fosfor qidası ilə təmin olunsun. Ümumi tələbatın 20%-i. Bəli, 20%-i. Qalan 80%-i mütləq şum altına verilməlidir ki, bitki vegetasiyanın ikinci dövründə şum altında qida qorunur, saxlanılır, miqrasiyası yoxdur demək olar, çox zəifdir. Orada nəmli qat olur və bitki vegetasiyanın ikinci dövründə həmin qida elementlərindən istifadə edib yüksək bar məhsulu yaradır. Eyni zamanda biz çalışırıq ki, azot kübrələrini vaxtında verək. Əsasən, azot kübrələrini biz veririk və yaxud qismən bir içəsini səpil qabağı malı altına, dənlə birlikdə onu vermək olmaz və yaxud stil altına azot kübrəsi vermək olmaz, çünki öz mənfi təsirini göstər və yemləmədə, bir və iki yemləmədə. Füzun müəllim, gübrələrin iqtisadi baxımından səmərəsi barədə danışaq. Ümumiyyətlə, nə dərəcədə səmərəlidir gübrələrdən istifadə eləmək? Gübrədən istifadə etməyən fermer nə qədər məhsul əldə edə bilər, gəlir götürə bilər təsərrüfatından? Gübrədən istifadə edən fermer nə qədər gəlir götürə bilər? Ümumiyyətlə,
Bütün hallarda kübrə tətbiqi öz müsbət xüsusiyyətini göstərir. Çünki bitkinin qidalanmasında əsas element ona verilən qida elementləridir, mineral kübrələrdir. O mineral kübrələrinin hesabına yüksək bar orqanı, yüksək vegetativ orqanlar yaradır ki, orada fotosintez prosesi sürətlə gedir və bitki eyni zamanda torpağın fosfor kaliumundan da səmərəli istifadə edir. Bax, bu xüsusiyyətə əməl olunduqda yüksək məhsul alınır. Belədir ki, biz iqtisadi səmərə deyəndə hər kiloqram kübrənin qiymətini çeviririk məhsul artımına. Adətən məhsul artımı mineral kübrələrin təkcə 3 elementin azot fosfor kaliumunun hesabına ən aşağısı 50% artırır. 50%. Bax, bu artımın hesabı, əhəli ki artır, həmin bu kübrənin hesabına biz o tələbatı ödəyə bilərik. Əgər biz umudumuzu bağlayaq təbii münbitliyə, kübrə vermədən, agrotehnika bizə verər taxıldan deyək ki 10-20 sentinir, 25 sentinir, ondan artıq vermir. Çünki o torpaq artıq öz münbitliyini itirib. Çünki o torpağa son 20 ildə 1 kiloqramda kübrə verilmir. Bax, bu acı vəziyyəti aradan qaldırmaq üçün doğrudan da bizim prezidentimiz vaxtında o uzaq görəni ilə qeyd edir ki, yeni zavodlar tikilməlidir. Nə vaxta qədər biz tonu 500 manata qonşu dövlətlərdən mineral kübrə alacaq? Zülməlim, son dövrlər ekoloji təmiz məhsuldan söhbət gedir də. Ümumiyyətlə, bəzi alimlər, bəzi mütəxəssislər yəni, belə fikir irəli sürürlər ki, gübrələrdən, mineral gübrələrdən istifadə edəndə ekoloji təmiz məhsul əldə etmək mümkün deyil. Ümumiyyətlə, bir agrokimyaçı kimi bu fikrə münasibətinizi bilmək istərdi. Yəni, mineral gübrələrdən istifadə edərək ekoloji təmiz məhsul əldə etmək mümkündürmü? Və yaxud da ki, nə vaxt mineral gübrələrdən istifadə olunur? Məsələn, zəhərlənmə halları baş verir, xoşa gəlməz halları baş verir. Bu barədə. Çox gözəl sözdür. Agrokimi elmində yeni bir istiqamət ekoloji baxımdan kübrələrin tətbiqinə çox ciddi riayət olunur və nəzarət olunur. Tutaq ki, kənd təsərrüfat bitkilərində, tərəvəz bitkilərində, pomidorda, xiyarda və başqa bitkilərdə azotu bəzən gecikdirirlər. Azotu biz tövsiyə edirik ki, bu çiçəkləməyə qədər verək. Elə ki, bar orqanları əmələ gəldi, azot kübrələrinin verilməsi qəti qadağandı. Gecikmirsən, yaxşı bu deş verməklə. Amma vaxtında vermək lazımdır. Demək, nə qədər ilkin dövründə azot verilir, yerüstü kütlə sürətlə inkişaf edir. Fotosintez aparatı daha fəal olur, o yaşıl kütlə artdıqca yüksək məhsulun təməli də qoyulur. İndi bu kübrənin gec verilməsi bəzən elə olur ki, məhsul vaxtı yenidən azot yemləməsi verir, əlavə məhsul alır, ancaq o məhsulun tərkibində müəyyən qədər nitrat toplanır. Yəni nitrat artıq yarpaqdan məhsula girməli, daxil olmalıdır. Burada elə olur ki, nitrat, torpağa verilən nitrat bilavasitə meyvələrdə toplana bilir. O vaxt meyvələrdə toplanan azotun miqdarı, xüsusilə nitratın miqdarı çoxluğu olanda o insanlarda, heyvanlarda zərərli təsirini göstərir. Belə ki, bilirsiniz ki, insanda, heyvanda, o qanda hemoqlobin var. Hemoqlobinin funksiyası orqanizmi oksigenlə təmin etməkdir. Nitrat da hemoqlobinlə birləşib qanda nitrohemoqlobin əmələ gətirir və nitrohemoqlobin daxil olduqda insanda oksigen çatışmamazlığı əmələ gəlir. Yəni, hemoqlobin öz funksiyasını itirir. Bax, bu da insanlarda zəhərlənmə, qusma, bax, belə hallar olunur. Onun qarşısını almaq üçün biz tövsiyə edirik ki, azotun çiçəkləmədən sonra bar orqanları əmələ gəlməyə başladıqda verilməsi qəti qadağandır. Buna rəyat edən fermer ekoloji təmiz məhsul alır. Mən ekoloji təmiz məhsul odur ki, yeyilən, hazır halda yeyilən məhsulda nitratın miqdarı çox olmamalıdır. Belə ki, bütün bitkilər üçün nitratın miqdarının qəbul olunmaq həddi, istifadə həddi məlumdur. Ona görə onu analiz edirlər və meyvənin tərkibində nitratın miqdarını öyrənirlər. Əgər elə yüksək miqdarda olursa, onun o məhsulun heç satılması məqsəd uyğun deyil. Füzuli müəllim, sonda təsərrüfat sahiblərinə, fermerlərə bir agrokimyaçı kimi nə məsləhət görərdiniz? Mən tövsiyə edərdim ki, birincisi, o xırda sahədə olsa növbəli əkinə rəyət olunsun. Paxlalı bitkiləri əkilsin. Bu saat kübrə zavodu işləmir, onun nəzarət tutulub 2013-cü ildə. Ona qədər dözsünlər və yaxud da ki, alıb o kübrə ilə təmin eləsinlər.
Demek o prosesdə siz çalışıb orada paxlalı bitkilər əkilsin və yaxud da ki, siderat əkilib torpağa bastırılsın 2013-cü ilə qədər. Ondan sonra bizim istehsal olunan kimya sənayesi istehsal etdiyi azot gübrəsi mənə belə gəlir ki, Respublikanı tam azotla təmin edəcək. Vaxtı ilə Respublikanın azotla ehtiyacını, tələbatını biz öyrəndik. 1 milyon ton fiziki çəkidə azot gübrəsi lazımdır ki, ən yüksək məhsuldarlığa nail olaq. Biz onu deyirik ki, bu zavodun tikintisi ilə əlaqədar istehsal olunan azot gübrəsi, karbamit gübrəsi bizdə taxıl bitkilərinin məhsuldarını 1-2 qat yüksəldəcək. Mən buna əminəm. Aydın. Çox sağ olun Füzul müəllim. Təşəkkür edirik verilişimizdə iştirak elədiyinizə görə. Hörmətli tamaşaçılar, bununla da verilişimiz sona çatdı. Növbəti buraxılışda görüşənə dək. Sağ olun, salamat qalın.